Azərbaycanın regionlarında koronavirusa yoluxma ilə bağlı ciddi dəyişiklik yoxdur və vəziyyət stabil olaraq qiymətləndirilə bilər. Paytaxtda isə yoluxmanın ən çox qeydə alındığı ərazilər Binəqədi və Xətay rayonlarıdır. Bunu təbibin xəstəliklərin profilaktikası və kontrolu departamentinin müdiri Yaqut Qarayeva Nazirlər Kabineti yanında operativ qərargahın bugünkü brifingində bildirib. Deyə bilərik ki, xəstəliyin yeni yoluxmaların sayında mərhələli şəkildə enmə müşahidə olunur və bugün bizdə yoluxma əmsalı sadəcə 10%-a yaxınlaşır. Bu da çox yaxşı bir nəticədir. Beləliklə qeyd etmək istəyirəm ki, bugünkü gündə epidemioloji vəziyyət Azərbaycan Respublikasında nəzarət altında saxlanılır deyə bilərik və müsbət dinamikamız mövcuddur. Yaş xəstəliyin yaşlar arasında, yaş qrupları arasında bölünməsi də son vaxtlar ictimaiyyəti çox maraqlandıran suallardandır. Xüsusən də Britaniya ştamı ilə əlaqəli. Ona görə də xüsusən qeyd etmək istəyirəm ki, istər pandemiyanın başlanğıc mərhələsində, istər bugünkü gündə yeni yoluxmaların və ümumi yoluxmaların yaş qruplarında bölgüsü demək olar ki, dəyişməyib. Eyni faizlərlə davam edirik. Ən çox yoluxmanı biz sosial aktiv yaş qruplarımız 30-59 arası olan yaş qruplarında görürük. Yaqut Qarayeva qeyd etdi ki, Azərbaycanda indiyədək koronavirusun Britaniya ştamından başqa yeni növ qeydə alınmayıb.